Bugün Daxili İşlər Nazirliyi Bakıda və Respublikanın bir çox yerlərində İranla casusluq eləyən şəxslərin saxlanılması ilə bağlı əməliyyat keçirib. Əməliyyat nəticəsində 7 nəfərin saxlanıldığı bildirilir və bunların arasında eyni zamanda İnteraz Telekanalı və Salamius İnformasiya Agentliyində əməliyyat keçirildiyi və saxlanılanların olduğu da vurğulanır. Biz İnteraz Telekanalı və Salam News'un yerləşdiyi ərazidə Yasamal rayonunda Nizami metrosu yaxınlığında olan binaya gəldik. Hansı ki ofis buradadır. Bu qapıdan içəri keçərkən ilkin olaraq salon yerləşir. Salonun sağ tərəfində isə bu qapı Salam News'un ofisinin qapısıdır və bağlıdır və qapının tutacağının da bir qədər belə möhkəm bir şəkildə dartıldığı hiss olunur və bunun da belə titrəməsindən. Qeyd olunur ki, artıq ofisdə heç kim yoxdur, həqiqətən də heç kim yoxdur, bağlanıb və ofisi tərk ediblər. Saxlanılanlar, tutulanlar varsa elə burada da əməliyyat keçirilib. Biz sakinlərlə, həyətdə bir neçə nəfərlə söhbət edəndən sonra dəqiqləşdirdik və məlum oldu ki, bəli, burada müəyyən addımlar atılıb.